Bu günləri mətbuat günü idi deyə getmişdik bir qrup həmkarımla bir yerdə mətbuat şurasının qabağına Əflatun Amaşovla görüşməyə və qarşılaşdığımız təzyiqləri Əflatun Amaşovun birbaşa özünə çatdırmağa. Təəssüf ki, bizi orada Əflatun Amaşov qarşılamadı. Orada oranın işçisi olduğunu iddia edən bir şəxs qarşıladı, bizimlə danışdı. Təxminən yarım saat yaxın bir dialoqumuz oldu. Ondan sonra birdən-birə mülkü geyimli polis əməkdaşları yaxınlaşdılar mənə, heç bir söz demədən soruşdular, Nurlan sənsən dedim, hə, qolumdan tutdular, sürtdiyə-sürtdiyə polis maşını apardılar və təxminən 45 dəqiqə, 1 saata yaxında 16 saylı 16-cı polis bölməsində saxladılar. Və çox absurd bir şeydir, biz Əflatun Amaşovla görüşmək istəyir, 16-cı polis bölməsi rəisi ilə görüşək. Mən polis bölməsi rəisi lazım olsa, Daxili İşlər Nazirliyinə gəldim də, Bakıçər baş polis tarifini gəldim. Səbəb kimi nə göstərdilər? Səbəb kimi heç nə deyir, siz ora niyə yığışın, siz məqsədiniz nədir, kimi də ora gələnlər. Mənə sırf aksiyanın məğzi ilə bağlı suallar verdilər. Deyirəm, mənə bura niyə gətirmişsiniz, deyir, heç nə ora qışqırbağa salınacaq. Deyirəm, aharda qışqırbağa salınacaq, göstərdim, mən gəlmişəm Əflatun Amaşovla görüşməyə, belə daxılmışam onunla. Gəlmişəm ondan tort kəsməyə, məni necə yap tutmalısınız ki? Elə hər keflərinə düşdülər, hə, davay, bu xoşum gəlmir üz sifətindən, davay, apar bunu. İndi bunu da bizim mətbuat şurasına pay veriblər ki, deyək ki, bizim təhlükəsizliyimizi belə qoruyacaqlar ki, biz bunlar geysək, bunlar polis tutmayacaq da, indi polislər sənə hər hansı bir təzik göstərməyib? Polislər mənə oturmağa icazə vermədilər, gələndən ancaq deyiblər ki, dur ayaq üstə, deyirəm, oturum da ayaq üstə, nəyə dururum ayaq üstə, nəyə lazım, deyirəm, oturum, mənə icazə vermədilər. Siz Abid Şərifovun maşının qarşısını kəsdiniz və üstünə oturdunuz. Hesab edirsinizmi ki, Abid Şərifova etdiyiniz əmələ görə siz mən Abid Şərifovun maşının üstünə oturmamışam. Adam maşını üstümə sürüb, ya mən o maşının altında qalacaqdım, ya mən o maşının üstünə çıxacaqdım. Abid Şərifovun mədəniyyətdə odur ki, çüb jurnalistlərə cavab verməkdə hələ bizim üstümüzə maşın sürdürür.